Yunanlılar kəndi Kürçay sahilində yerləşir. 2200 nəfər əhalisi olan kənddə bir neçə subartezyan quyuları var ki, bu da kəndi içməli və suvarma suyu ilə tam təmin edir. Kənd sakinləri hazırda faraş kök yığımına başlayıblar. Yunanlılar kəndində kütləvi becərilən bitki yüksək məhsuldarlığı ilə seçilir. Kök su sevən olduğundan əsasən Kürçay sahilində yerləşən ərazidə əkilir. Lakin bu il koronavirus pandemiyası ilə əlaqədar olaraq bazara çıxış imkanları məhdud olduğu üçün kökün qiyməti aşağı düşüb. Təxminən 15 qəpiyə satılan kök maya dəyərini ödəmədiyi üçün məhsulun bir qismi sahələrdən yığılmayıb. Hazırda kəndin sahələrində arpa və taxıl biçini də sürətlə davam edir. Sahələrdə suvarma suyu ilə bağlı problem olmadığı üçün məhsuldarlıq 40-50 sentner təşkil edir. Əhalisi 2200 nəfər əhalisi var. Ərazisi 1075 hektar 80 sotdur. Yəni bütün ərazimizdə demək olar Yunanlılar kəndi ərazisi. Əkinə yararlı sahələrimiz, yəni bizdə hardasa 390 hektarı əkinə yararlı sahələrdir. 90 hektarın hamısı suvarılan sahədir bizdə kənddə. Çünki yeganə kənddir ki, Tovuz rayonunda, yəni bizdə suda problem yaranmır. Daha da Kürün o tərəfində sahələr və göl yeridir. Orada məsələn bizim vətəndaşlar hardasa bilirlər bir 200 hektara qədər kök, suğundur, başqa məhsullar əkiblər. Onu Kürçayın istifadə edir. Ancaq kəndin özündə əsasən yəni artesan quyularımız var, yəni öz xoduna çıxandı, yəni heç bir elektrik enerjisinə ehtiyacımız yoxdur, yəni problem deyil. Əsasən birileri demək olar ki, kətdə həm Kürün o tərəfində, həm də kəndin özündə bir 400 hektara qədər, yəni əkin sahələrində kök və çuğundur əkilmişdir. Tovuz rayonunun digər kəndlərinə nisbətən Yunanlılar kəndində arpa və taxıl məhsulu 15 gün daha tez yetişdiyi üçün sakinlər kəndə əlavə kombaynlar verilməsini istəyirlər. Kökdə bil vəziyyətimiz çox çətindir. Eləcə borca işləmişik. Bu xəstəliklə nələ qədər heç bazarlara da çıxışı yoxdur. Nə Gəncəyə, nə Şəmkirə bax qalmış belə. Əkinlərimiz də yerdə qalıbdı. İndi qalmışıq, indi bir ələç qalıb taxılımıza. Taxılımıza da bax kombayn bax vəziyyətdə görürsünüz özünüz canınızı. Nədir narazı? Keçir da. Və vaxtı keçirib tökülür dəni qurğu vəzi. Bizdə də əkin sahəsi vaxtında tez getirir, qabaq, başqa kətlərə baxanda bizim əkin sahələri tez getirir. Görə də kombayn lazımdır. Allah sabah ertədən mən Qazaq yolunda kombayn gözləyirəm. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Arif Şəmşədoğlu, Səs TV, Tovuz.